Ağzəbədər. Gördüyünüz kimi biz Ağzəbərayın Heydəliyev prospektindəyik. Dostlar, burada olmalıdır məqsədi budur ki, Allah xeyir versin, bərəkətli olsun. Rahat qardaşımız burada məktəbli köşələr tutdur pərakəndə satışı. Qəşək bir mağazadır. Bunun yəni özəllikləri çoxdur dostlar. Özəllikləri budur ki, yəni burada həm keyfiyyətli, həm təmiz, həm ucuz yəni mallardır. Körpə balalarımız gəlib ala bilər. Yəni keyfiyyətli, açılışı da oldu, bildiyi Allah xeyir versin. Hansı ki mağazamız yerləşir, Kral Market'in 10 metr yaxınlığında Atabala mağazini var burada. Atabala mağazinin 15-20 metrliyindədir. Dostlar, buyurduk gələ bilərsiniz, əziz Ağzəbədlər. Yəni buradan alver eləmək, gəlmək həm ucuz, həm keyfiyyətli, həm də yəni körpə balalarımızın zəmanət verir ki, yeni təzə olduğuna görə sağlamlığına zəmanət verir. Buyurub gələ bilərsiniz. Yəni belə burada mən başa sala bilmərəm ki, gələrsən, görərsən.